Salam değerli dostlar, aziz izleyiciler, her birinizi salamlayıram. Bəzdə maşın bazarından, hazırda yük maşınlarındayıq. Görək burada kimler icazə verir, onların maşınlarını qeyd edək. Salamün aleyküm. Aleyküm salam. Əziyyət deyilsin, maşının saxtında bizə məlumat verir. Maşın 2006-cı il maşındı, Euro 4. İçi yığılıb 7 plus 1'di. Heç bir problemi yoxdur. Sadəcə Moskva eşitliydim, indi satıram. Qiyməti də 28 min. Çox gözəl. Yəqin işləriniz dayanıb deyə satırsınız da? Yaşa görə satıram. Maşallah, hələ cavansız. 60 yaşım var. Yaxşı görsənirsiniz. Nə olur, yəni gedən mənim. Daha şey gördüm, gözüm yemir. Bəs gedərəm, abi. Elə öncədən maşın belə olub, yoxsa siz nəsə dəyişiklik yaratdırmışsınız? Belə maşın belə də olur. Yəni yarı hissəsi yük üçün, yarı hissəsi sərnişin üçün. Bəli, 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 bəli. Nə qədər vaxtı da maşın sizdədir? Oktyabrın ikisində elə bil Azərbaycana girir. Ötən il? 2019-un oktyabrın ikisi. Aha, başa düşdüm. Yəni birbaşa Almaniyadan gəlmədi. Maşının motor gücü nədir? İşlətdiyi yanacaq nədir? 2-2 sidaydı, dizeldi, 7 litr yarım şey, yanacaq işlədir. Kondisioner necə işləyir? Kondisioner də işləyir, prost kondisioner indi İstanbuldan gələndə Paçemlikdə dağıldı yolda, açdım götürdüm. Hansı rayondan gətirmisiniz? Mingəçevir şəhərində. Allah gözəl. Son qiymətli mi yoxsa izləyicilərimiz sizə zəng vurarsa biraz endiriminiz olar? Yendirim yaxın ki olar. Allah yaxşı. Düzəlləsi olan hansı hissələri var? Heç bir problemi yoxdur. Bir dənə kondisioner Paçemlikini dəyişmək lazım. Ondan başqa heç bir problem yoxdur. Uğur olsun. Sağ ol, var ol. Salamun aleyküm. Aleyküm, sağ ol. Əziyyət deyilsin, maşının saxtında bizə məlumat verin. Maşının ili 95'dir, 1995. 15 plus 1'dir. Satyanası yaxşıdır. Satıram 13.500. Alan olsa stopka deyilmək var. Motor necədir bunlarda? 2.4'dir, prosoy motorudur. Dizel ilə deyil? Dizel, bəli. Bunlarda kondisioner olmur ki? Xeyr, xeyr. Ümumiyyətcə, qoydurmaq mümkündür mü? İstəyəsələr qoydurmaq olar. İntazı pəncərələr açılır da, ehtiyac yoxdur, ehtiyac. Neçə vaxtı da sizdədir? Haradasa 6 ildir məndə. Hansı rayonda işlədirdiniz? Mingəçevir şəhərində. Hə, Allah yaxşı. Qiymətiniz sondur mu yoxsa? Yox, endirim var. Endirim olar. Təxmin nə qədərdir bu? İzləyicilərimiz bilsin, onun üçün sizi narahat eləsinlər. 13-ə verərəm ben. 13 min manata verərlər. Uğur olsun, Allah eləsin, bazarda satın. Sağ ol, sağ ol. Allah'ım. Salamun aleyküm, qardaş. Aleyküm, əsalam. Əziyyət deyilsə, maşının saxtında bizə məlumat verir. Maşın 2007-nin maşındır, fermersi gedir, 5 plus 1. Maşın ideal vəziyyətdə bir maşındır. Rama boydan boya, usulünü yığılır, içi şivirlərini boydan boya. Motor da əla vəziyyətdə, most da əla vəziyyətdə, karofka da əla vəziyyətdə. Maşında bir dənə pretenziya tapamaz, hər şey təzə qalır. Maşının qiyməti də 14.700-ə deyirəm, razılaşma yerdə var. Bildiyim qədərilə alıb satırsınız. Bəli, alıb satanam, onu mən həmişə demişəm, özdə sizin kanalınıza ayrı maşınlarla paylaşmışam. Yenə də bu maşında bir başqası da varındı. Məndən alan maşın klientlər narazı qalmır qədər. Ötən dəfə də yazmışdılar ki, halal olsun, düzün deyil. Bəli. Yəni, belə bir söz soruşum da sizdən. Maşını alıb yığdırırsınızmı, yoxsa özünüz axtarıb? Alıb nol vəziyyətdən yığıram onu hər şey. Poza qoyulur yerə, kabinka qoyulur yerə, hamısı ramazad işlənir, qəşək hamısı əla vəziyyətdə yığılır. Yəni, özünüz hazırlayırsınız da maşını? Mən özüm hazırlayıram. Mən dedim, yəqin ki, özünüz axtarıb yaxşı maşınlar tapırsınız. Yox, yaxşı maşını alanda, salamat maşını alanda. Amma onun hamısının təzdənən işdə, onun işləri görülməlidir ki, klientlər narazı qalmayan. Amma bütün maşını alırsan, nə qədər maşını alırsan, ona xərc qoymalısan onsuz da. Amma mən elə vəziyyətdə salıram ki, o maşına xərc ehtiyac olur. Bunlar el arasında tülkü göz deyirlər də, səhv eləmək. Badam gözdür, badam göz gedir bunlar. Bunlar ili 2007, valla maşına bir dənə problem yoxdur.
Bunlarda kondisyoner olmuş ki? Yok, bunlarda kondisyoner yok. Ama yıldırmak olur da yani. İsteyen koydurabilir de, problem yok. Motorun gücü nedir bunlarda? Hansı motor? 2-4 motordur. Ne adı ZMZ ne gidiyor? Motor, ZMZ motoru gidiyor. Ha, laf yapışıyor. Kıymetiniz sondu mu yoksa biraz daha? Yok, razılaşma yeri var. Esas odur ki sizden alaka saklasınlar. Esas odur ki alaka saklasınlar. Özün sans rayonda yani yaşıyorsun. Berde'de yaşıyor. Berdi'ye gelsinler. Berde. Uğur olsun kardeşim. Sağ sağ ol. Ha, kardeş, bu maşının hakkında da bize malumat verin. Bu maşının yılı 98'di. Motordu yine, sade motordu, 402 motordu. Ela veziyetlerdi, Moskara kuya sözü yoktu. Tekerler onun kimi. Maşın Zavaskov Tugaynandı. Ne diyeyim ayrı, maşın sağlam maşındı. Hiçbir problemi yoktu. Ramada da hiç ne bir problemi yok. Bu da benzin motordu da? Benzindi, bəli, benzin. Kıymet ne çadı burada? Bunun kıymeti 6700'e diyelim, bunun da aşağı yeri var, razılaşma yeri var. Bu necə maşındı? Yani bunun xərci var mı? Heylə bir xərci yoxdur, otur sür maşındı. Bunun da məsələn nə var, radiatorudur, travesidir, zadır, hamısını təzə alıb qoymuşam. 6 ay alan adam bunu işlədə biləcəkmi? 6 ay yox, normal sürən adam olsa 1 ildə sürər. Motorunu yırtırmağa filan ehtiyac yok. Heç ne ehtiyac yok. Evet, kapli deyersen yağ azaltma söhbəti yoktur. Motor ne tür işleyirse saat. Bunların yanacak sərfiyyatı ne kadardı? Bunların, kardeş, kimi yalandan deyə bilər ki, mən də 10 litre işledim. 15 litre işledim. 15 litre işledim. Bəli, izleyicilerimiz de yazır. Deyir, Qazil 10 litre işletmir. 10 litre işletmir. Bunu kimsə yalandan nəsə deməklə deyir. Çünkü ora baxanların çoxunda Qazil olan da olur. Bəli. Yani başı çıxan da olur. Bəli. Uğur olsun kardeş. Çok Allah eləsin ki bu günlərim ikisini də satıb gedəsən. İnşallah, inşallah. Hə, sağ çox sağ olun. Sağ ol. Salamünaleyküm kardeş. Aleyküm selam, sağ ol. Aleyküm selam. Əziyyət deyəsən, maşınız haqqında bizə bir məlumat verin. Kardeş, maşın idi 2004'dür. ZMZ, injektor. Maşın yük görməyən maşındır, heç bir problemi yoxdur. Maşını da 12.5 deyirəm, real alıcıya da aşağı yeri var. Yani dediğim kıymet yok, 12.5 deyirəm. İndirim var, böyle deyək. Allah sizin canınızı sağ eləsin, sağ olun, reis olmayasınız, əziyyət çəkirsiniz, gəlsiniz, çəkirsiniz. Canınız sağ olsun. Sağ Allah Teala bizi bu koronavirüsdən qorusun, bütün Azərbaycan xalqı. Canınız sağ olsun. Amin. Sağ olun, Allah köməyinizdə olsun. Sağ olun, var, bütün Azərbaycan xalqına Allah kömək olsun. İnşallah, sağ inşallah yaxşı olar. İnşallah, canım sağ olsun, sağ ol, var. Çok maşınız ne vaxtdan sizdədir? Maşın 2 ilə yaxındır, məndədir. 2 ilə yaxındır, özünüzdədir. Hansı rayonda da işlədir? Şəki şəhərində. Deyirsiniz, yük vurmamışsınız? Yox, heç yük görməyən maşındır. Yük görməyən maşındır. Təkərlər təzə, ramasında bir çatda, zat, suvarkaya heç bir problemi yoxdur. Maşında hər şey yığıqdır. Nə olan yığılan maşındır. Almaq istəyən olarsa, inşallah bəzarda satarsınız. İnşallah, Allah qorusun. Sata bilməsəniz, yəni gəlsinlər Şəkiyə baxsınlar bəli, maşına. Bəli, baxsınlar. Maraqlanan olubdur mu bu günlər heç maşınızla? Bəli, maraqlanırlar, gəlirlər, gedirlər. İndi o qardaşlar maraqlanır. İndi qismət Allahdan görək də. İnşallah, inşallah. Sağ ol, varam. Bizim izləyicilər üçün də bir son qiymətli ola bilsin ki, oradan kimsə xoşu gəldi, aldı sizin maşını. Son qiymətlə 11.5'a verə bilərsiniz. Hə, aysa, elə. Xərci var mı? Heç bir xərci yoxdur. Benzini tök, otu körəyi qazan. Yəni birdən izləyicilərimiz yazır ki, maşınlar çəkirsiz deyirlər, xərci yoxdur, yaxınlaşıb baxırıq. Yox qardaş, mən problemi çox olur, almırıq deyir. İzləyici ilə də gedək usta yana, motoru, difiri, hər bir şeyi görsədək, heç bir yerində bir problem yoxdur. Vallahi, yəni maşında nəsə bir pirçeniyə olsa, o gəlib xərç keçdiyi pul da mən ödəyəm demək xüsusmasını. Ya, heç bir problemi yoxdur maşında. Uğur olsun qardaş. Eşimi də valla demək xüsusmasını bu zulümdən körək qazanır, mən özüm görürəm. Allah eləsin, satıb gedəsin. İnşallah. Çox sağ ol, qardaş. Sağ ol, varım canım, sağ olsun, çox sağ ol. Qardaş, xeyirli olsun, buyurun. Sağ ol, 2001 motor prostodu da 11. Maşında rama yerli olmuşsun, boyar. Keçələri lasta dalışırlar, diskləri yemrədirlər. Problem sunmuşlar. Neçə müddət işlədirsiniz? Alıb satırsınız mı yoxsa? Evet. Hə, laf yaxşı. Almaq istəyən hansı rayona yaxınlaşsın? Bərdə. Bərdədə olur. Kərdə. Hə, çox güzel.
Maşınızda olan problemi de deyin de. Problem yok. Birden görsen izleyicilerimiz yazır ki problemi yoktu deyirlər orada. Ama ne problem var özünün? Hə. Baxmağa gedirik maşında problem çok çıkar. Çıksa da onun güzelliğinizde. Ne kıymetinden çıkaracak? Çıkar ne problem olar? Son kıymet neçə deyirsiniz? 7 yarıma deyirim razı başarı. İndi 2001. Uğur olsun kardeşim.